53 cür damirliyi atarsan, yaxsan, Əhməd Maşdağalı, nə olur, nə yox var, nə deyilsən? Bəhri Sardaroğlu, yaxşı şəkillərini qoymuşsun Instagrama. Bakıda, həmsə gəzməklərdə. Sağ olun. Allah bütün Azərbaycanımıza can sağlığı versin. Yəni, Aşurə ilə əlaqalı olaraq, o bizim milli mentalitetimizə yaraşmaz biz işləyək. Yəni, gözlədik ki, Aşurə günündən 700 gün çəksin biz işləyək. Bu gün 8-ci gündür. Yəni, işə başlamışıq. Allah hamıya can sağlığı versin. Əhməd bala, Amir Faiqoğlu zəng eləmişdi. Dedi, Əhməd bala, əla, xoşuma gəlir, intihası deyir, o əhli deyir, çox açıq. Çünki o vaxtı Elmirə də deyilmişdi ki, əhli çox açıq. İndi biz onun, yəni o müəyyən yerlərdə əhlimizi çox açıq da Elmir. İndi onu bütün halda çalmırıq. Çünki bunun hamısı elə-belə çalınmır. Yəni, düzgün irad tutur. Ola bilsin, indi mən haradasa fikir verməmişəm yana tərini. Onun o vaxtı Elmirdə də irad tuturdular. Çünki Elmir çox əlini qaldırır, çox şey deyir. Yəni, bu şimdisə bir hayasızlıq əmələ gəlir. Baxsınızmı, bir nəfər belə qoruqdu. Sən çaldığına, sonra o, biz yaxınlardan, gələn aydan ayın 24-də Allah rəhmət eləsin, bizim yeri dolmaz bir tələbəmiz, əvəz edilməz tələbəmizin il dönümü yaxınlaşır, Tural balanın, Allah rəhmət eləsin, məkanı cənnət olsun. Onu sağ olsun, bağda xalaş elədim, bir dənə balacaq, bir gözəl bir şey yığıb. Gör nə qədər sən hayasız adamsansa, dünyadan köçmüş bir gözəl bir bariya belə qoyursan. Layiq deyil, hə? Bizim yaraşmaz. Yəni, elə bala məhtəbinə, necə bax belə. Yəni, irad tutulanlar hamısı, biz hər şeyi qəbul edirik. Allah hamısına can sağlığı olsun. Elmir bala, bu bir həftə işləmədik də, bu bir həftənin arşısını çıxartmalıyıq da. Ya Allahın adı, hazırsınız, buyurun görək, bugünkü dərsdən başlayırıq. Ya Allahın adı. 3, diqqətli olun, 3, 4! Thank you.
Kasım. Tutuyorum gaga. Ay size kuzum çarsan. Ay Allah sizleri saklasın. Bəli. Elim ola məktəbim budur. Elim 300 amirli. Ələddin əmin mənim çoxlu-çoxlu salamlar. İrandaydı, indi də Bakıdadır. O gün danışdı. Hamınızı. Hamınızı salamlayır Ələddin əminiz. Sağ ol, sağ ol. Rəhmi Sərdaroğlu. Əhməd Məştəqalı. Arada axırın dərsimiz 9-undaydı da. Mən onu biləm ki, 9-undan əlinizə nabara dəyindir. Büyünləri gəldiniz, büyünləri çaldınız. Yəni, arada bir bazen o da yəni bağışlanmasıdır, nəyə ki, 10 günü var da, əlinizə nabara dəymiş. Bəli, Elbala məktəbi budur. 3 nəfərdən ibarət deyil Elbala məktəbi. Uşaqlar çoxdur, dərsimiz də çoxdur, hamısının vaxtı var. Yəni, hava hazır olacaqlar çəkilişlərə, onda da son beşiklər gələcək. Hələ qalaqda çox sürprizlər gözlənir. Yəni, mən çox uzun uzaq danışmaq istəmirəm. Allahım sənə can sağlığı versin. Buradan bizim böyük sənətkarlarımızı sağlayaq. Bizə Elbala məktəbinə qiymət verən qardaşlara Allahım sənə can sağlığı versin. Bəhruza, Əhmədə, Elim Ükür Damirliyə, səs verənlər, gözəl kommentariya yazanlar Allah'ım sənə can sağlığı versin. Gəl edirəm buradan Aladdin qardaşımızı salamlayaq Cürdəmir torpağından. Amir Faiq oğlu sizdən ütəri mazəm gedib özdə gecə saatinizdə ki evləniz məllim. Yəni o deyən olmalıdır, bəli. Amir deyən olmalıdır. Siz bilirsiniz ki biz Amiri çox istəyirik. Həm şəxsiyyətini, həm sənətini. Yəni o bizim qardaşımızdır, öpürəm. Elvəniz mənim yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən bir olsalar mədəniyyət sərarının qapısı, xalqımızın bağların üzrünə açıqdır. Biz həmişə hazırıq, qəbul edəyək, öz böyüklərimizdən örgənir, verilir bağlar. Və tələbə ilə paylaşaq, keçirə bilərsən.